İrəvan sülh mövqeyi nümayiş etdirməməklə yanaşı əsasız iddiaları və yalan məlumat yaymaq siyasətindən əl çəkmir. Hazırda bu, ermənilərin Azərbaycandan məcburi çıxarılması ilə bağlı şayələrdə özünü daha qabarıq göstərir. Amma Azərbaycanın Ermənistan dezinformasiya maşınına qarşı sistemli şəkildə mübarizə aparmaq imkanları daha genişdir. İkinci Qarabağ müharibəsindən sonra Ermənistan Azərbaycan əleyhinə beynəlxalq məhkəmələrdə bir çox əsassız iddia qaldırıb. Azərbaycan ərazilərindəki saxta erməni mədəni irsi, Qarabağ ermənilərinin güya öz istəyi olmadan köçü və etnik məsələlər barədə ittihamlar İrəvanın Azərbaycana qarşı siyasətində əsas xəttə çevrilib. Siyasi müşahidəçilər hesab edir ki, Ermənistanın qaldırdığı iddialar əslində 30 illik işğal dövründə Azərbaycana qarşı həyata keçirdiyi vandalizm, etnik təmizləmə və digər terror aktlarını örtbasdır etməyə hesablanıb. Rəsmi Bakı İrəvanın qondarma iddialarına qarşı artıq müəyyən addımlar atıb. Dərhal müharibədən sonra Azərbaycan bəyan edib ki, biz beynəlxalq qurumları, beynəlxalq mütəxəssisləri bu prosesə cəlb eləmişik və onlar orada olan o bizə qarşı cinayətləri lazımı sübut bazasını yaratmaq üçün iş görüblər. Hesab edirəm ki, bu işin nəticəsində bizim belə deyək, imkanlarımız daha da çoxdur, nəinki Ermənistan. Bəs Azərbaycan Ermənistanın iddialarına cavab olaraq başqa nə kimi faktları irəli sürə bilər? Deyiləsi məsələlər çoxdur. Və burada iddialar təkcə dövlət tərəfindən yox, ayrı-ayrı vətəndaşlar tərəfindən də irəli sürülə bilər. Yəni, belə bir beynəlxalq praktika var. Ermənistan bizim torpaqları 30 ilin ərzində işğal eləyibdir. O torpağı vəhşicəni istismar eləyirdilər onlar. Yəni, bu baxımdan, yenə də deyirəm, bu da bizə imkan yaradır ki, biz müdafiə yox, hücum taktikasını tədbiq eləyib, onları, belə deyək, ifşa eləyək. Azərbaycan Ermənistana qarşı bir neçə beynəlxalq məhkəmədə iddia qaldırıb. Bu məhkəmə işlərində xüsusilə münaqişə dövründəki hüquq pozuntuları öz əksini tapıb. Bu hüquq pozuntularının əksəriyyətində mülki əhalinin qəsdən hədəfə alınması beynəlxalq cinayət hesab olunur. Ekspertlər hesab edir ki, yalnız rəsmi səviyyədə deyil, müharibədən birbaşa əziyyət çəkən vətəndaşlar da fərdi şəkildə beynəlxalq məhkəmələrə müraciət etsə, işin xeyrinə ola bilər. Rüstəm Mikayılzadə, Atababa Vəliyev, ITV Xəbər.